Azərbaycanla razılaşmanı qiymətləndirməmək mümkün deyil. Bu, mühüm razılıqdır və ümid edirəm ki, biz onu dəqiqliklə gerçəkləşdirəcəyik. Bu, bölgədə iqtisadi, siyasi, eləcə də təhlükəsizlik mühitini dəyişəcək vacib layihədir. Axaraz reporta istinadən xəbər verir ki, bu fikirləri Ermənistanın başnaziri Nikol Paşinyan hökumətin iclasında Arazdəyən Culfa Ordubad Mehri Horadiz dəmir yolu layihəsindən danışarkən bildirib. Onun sözlərinə görə yaxın gələcəkdə diqqəti bu məsələnin həllinə yönəltmək lazımdır. Başnazir Azərbaycan prezidenti İlham Əliyevlə iki tərəfli gündəlikdəki məsələlər üzrə təmasların davam etdirilməsi barədə razılıq əldə olunduğunu da vurğulayıb. Nikol Paşinyan deyib ki, Türkiyə ilə sərhədlər və kommunikasiyaların açılması razılığı əldə olunduğu təqdirdə gümrü Qars dəmir yolunun işə salınması da mümkündür. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.